Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xalq artisti Mənsum İbrahimov oğlu İbrahimlə bağlı diqqət çəkən paylaşım edib. Bizim media xəbər verir ki, xanəndə övladının 19 yaşı tamam olması münasibəti ilə sosial şəbəkə hesabında təbrik postu yayımlayıb. Əm İbrahimov paylaşımına ə. Sevimli oğlum İbrahim, 19 yaşın mübarək. Yolun daim açıq olsun, ə şərhini yazıb.